Hal-hazırda Qarabağ zonasında mina təmizləmə işləri aparılır. Paralel olaraq infrastrukturun qurulması işləri sürətlə gedir və ümumiyyətlə bu zonanın çox böyük turizm potensialı var. Bu həm qış, həm yay turizm imkanları həqiqətən də çox zəngin bir bölgədir. Düşünürəm ki, bir neçə müddətdən sonra turizm istiqaməti, turizm marşrutlarının qurulması ilə bağlı işləri daha da sürətli aparacağıq. İlk öncə ilk addımlar Şuşaya səfərlər baş tutmuşdu, su qovuşana və düşünürəm ki, bu mərhəlli olacaq və nəzərə alsaq ki, bu bölgəyə logistika infrastrukturu tam olaraq bərpa olunur. 2 dənə beynəlxalq hava limanı fəaliyyət göstərir, 3-cü də açılacaq. Bu deməkdir ki, biz bu bölgəyə həm yerli bizim turistləri, vətəndaşlarımızı gözləyirik orada, həm də eyni zamanda xaricdən gələn turistləri ora cəlb edəcək, gətirəcək, gəzdirəcək. Tanıdımla bu işləri sıx olaraq turizm şirkətlərindən, dövlətlə birlikdə bunu həyata keçirəcək.